Bismillahirrahmanirrahim ve bih nestein Rabbi esr velatu esser sahle alayna ya rabbel alamin. Rabbi shrah li sadri wa yassir li amri wahlul uqdatan min lisani yafqahu qouli. Vasilu arhamakum. Allah'ın salamı olsun siz, möhtəram, əziz, dəyərli tamaşaçılarımıza, izləyicilərimizə. Rəbbimizə bir daha həmdələr, sənə olar, şükürlər olsun ki, yenidən siz, dəyərli, aziz, möhtərm tamaşaçılarımızla birlikdə Allahın كلامını, peyğəmbərin bu xütbəsinin şərhinin, izahının bizlərə lütf etdi, sizlerle bölüşək və paylaşaq. Bu günlərin şükrünü Rəbbimizə biz nə qədər etsək, inanın, azdır. Çünki Hər yuxudan ayıldıqda, hər səhər durduqda sanki biz yenidən dünyaya gəlirik. Çünki hədislərdə var: "Ənnom əhul-məvt. Yuxu ölümün qardaşıdır. Yatdın, ayılmaya bilərsən. Yatdın, oyanmaya, dura bilərsən" deyə. Oyanmışıqsa, yeni gündə yenə bir aradayıqsa, Rəhmat, bərəkət, məğfirət ayında oruc halında və ibadət edə-edə edə Allahın bu çalamlarını eşidirsə, bu Rəbbimizin bizə lütfü və yenidən bizim qayıdışımıza tövbə edib, istighfar edib, Rəbbimizə həqiqi qul olmağımız üçün bir vəsilədir. Bəli, əziz tamaşaçılarımız, bildiyimiz kimi günlərdir biz peyğəmbərimizin Şəbaniyə xütbəsi, Şəban ayının sonuncu cüməsində etdiyi çıxışının xütbəsinin kəlmə-kəlmə, cümlə-cümlə izahında və şərhindəyik. Bu günsə gəlib yetişdik bu cümləsinə ki, "Osilu arhamakum". Peyğəmbərimiz buyurur, "Bu ayda sil-i arham, yəni qohumlarla əlaqəni, qohumlara gəl-gedi bərpa edin." Çox mühümdür qohumlarla gəl-get. Qurani-Kərimdə də, hədislərdə də buna işarət edilib. Hətta ağa Rasulullah çalamlarının birində Biharul-Ənvarın 74-cü cildi və 92-ci səhifəsində belə bir kalamı var. Həzrət buyurur: "Mən zaminə li vahidatan zaminətu lehu arba'atan. Yasilu rahimahu." Deyir, "Sizlərdən biri bir iş deyəcəm. Onu etmiş olarsa, mən onun qarşılığında 4 şeyə zaminəm. Mövzumuz sili erham. Qohumlarla əlaqə gəldiq olduğuna görə buyurur yesilu rahimahu. Əgər sizlərdən biri qohumlarına get-gəl eləsə, qohumlarla gediş-gəlişi bərpa etmiş olsa, birincisi feyuhibbullahu taala uca Allah onu sevər ona məhəbbət nəzəri ilə baxar ikinci veyuvassiə alayhi rizquhu onun ruzusunu artırar yəni qohumluğu bərpa etmək get-gəli əlaqələri möhkəmləndirmək bu dörd şeyə səbəb olar birincisi Allahın məhəbbətini qazanmağa ikincisi onun ruscəsinin çoxalmasına, artmasına, vasalis 3-cü vayəsi idi fi omrihi, ömrünün artmasına və sonuncu 4-cü də varabe və yudkhiluhul janna. Allah onu behişdə daxil edər. Baxın əzizlər, bir qohumluq əlaqələrini möhkəmləndirmək, gəl-getləri bərpa etmək Allahın məhəbbətini qazanmağa ruzunun artmasına və onun ömrünün artmasına və nəhayət behişdə daxil olmasına səbəb olar. Baxın, bu günləri çox acı həqiqətdir, əziz tamaşaçılar. Yadlar qohumlaşıb, qohumlarsa yadlaşıb. Bu gün bibi oğlu bibi oğlu ilə əlaqə saxlamır. Əm yoğlu əm yoğlu ilə əlaqə saxlamır bibinəvələri, əmnəvələrinin adlarını belə çoxları bilmir. Bəzən görürsən əmnəvəsini və ya bibinəvəsini, dayınəvəsini başqa bir ortaq dost onları tanış edir və söhbət əsnasında məlum olur ki, bunlar bir-biri ilə ilə yaxın qohum imiş. Amma bu gün qohumların əlaqələri artıq kəsilməkdə, tükənməkdədir. Və Peyğəmbərimizin calamlarında hədisdə varmızdı ki, Ağarəsulullah hədis Biharul Ənvar 74-cü cilddədir və eyni zamanda əməli səduq mərhum Şeyx Saduq Əlihi rəhmənin əsərində 126-cı səhifəsində hədis varmızdı ki, Ağarəsulullah buyurur: "Sil rahimeka yazitullah fi umrikə nof nofel" adlı birisi olub ona yanofil sil rahimeke həzrət xitab eləyir ki, öz qohumlarınla əlaqəni bərpa et və o sənin ömrün artmasına və uzanmasına səbəb olar. Və hətta bənzər hədislərdə siliy rahm qohumlarla əlaqəni bərpa etmək insandan yoxsulluğu uzaqlaşdırar, kənar eləyər. Silatu rahm tazidu fil umr vatan fil fakr diyərək hədislərimizdə keçib. Yəni insanın ömrünü artırar və fəqrliyi, yoxsulluğu insandan aradan götürür və aradan aparar. Və odur ki, çalışmalıyıq ki, biz bu rəhmət, bərəkət, məğfirət ayında, mübarək Ramazan ayında qohumlarımızı yad eləyək. Adicə sənin onların ziyarətinə getməyin, onlarla görüşün Onların qəlbində sevincə, surura, məhəbbətə, məvəddətə səbəb olarsa, inanın ilə onun savabı insana bəs edər, yetər. Ola bilər, əsas gətirəsən ki, işlə ilə əlaqədar mən kənardayam, məsələn, paytaxtda, osa rayonda, kəndlərdə, amma bu gün 21-ci əsr, kompüter, texnologiya, mobil rabitə, sivilizasiya əsrində yaşayırıq və eləyə bilərsən bir zəng vurmaqla onun qəlbinə ələ gətirəsən. Yəni uzaq məsafələri sən bir zəngünlə qət edə bilirsənsə, o məsafələri getmədən, o əziyyətə qatlaşmadan edə bilirsənsə bir zəngü əsirgəmə. Xüsusilə bu ayda çalışılan onlara zəng vurmaqla onların duasını biz xalq olaraq, millət olaraq ya sözümüzün əvvəlində, ya sözün sonunda cümlənin bitməsində zəng edən insanlara dua edirik. Bizim qəbul olunmuş duamız kimin ağzındadır biz bilmirik. Kimin aminindədir biz bilmirik. Ona görə çalışaqın bu mərhəmət dolu olan, rəhmət bərəkətlə dolu olan ayda qohumlarımızı unutmayaq onları yad edək. Və hətta hədislərdə Biharul Ənvar 74-cü cilt 91-ci səhifədə hədisdə varımızdır la yetkhul jennata qati'u rahim. Qohumluq əlaqələrini kəsən insan behişdə daxil ola bilməz. Baxın, görün nə qədər mühüm, nə qədər əhmiyyətlidir qohumluq əlaqələrinin. Hətta hədislərdə varımızdır ki, Silatu rəhəm tuhuvinul hisab və təqə meytə tessu. <Sessizlik> Hədislərdə varmızdır. Silirəhəm hesab kitabını insan üçün asanlaşdırar və pis ölümdən, bədbəxt hastədən insanı qoruyar və saxlayar. Yəni qohumluq əlaqələrinin İslamda bu qədər əhmiyəti və bu qədər mühüm olduğu üçün peyğəmbərimiz Mubarəc Ramazan ayının vəzifələrindən biri məst qohumlarla əlaqəni bərpa etmək və onlarla gəlgədi təmin etmək söyləmiş. Və hədisin davamında buyurur ki, bu ayda vahfezu elsinetekum dilinizə sahib çıxın, dilinizi qoruyun. Bu da çox mühüm bir məsələdir. Bəzən orucun bildiyimiz kimi Nəcis adı var, Səum, Siyam bu şəhər, bu ayın ki bir adı var, Şəhrü Ramazan. Ramazan günahların yanması ayı, Şəhrü Səm oruc ayı, bir ay da səbirdir. Qurani-Kərimdə Əlbəqərə surəsində Allah Taala buyurur: "İstəinu bis-sabr və salat, innallaha ma'asabirin." Allahdan səbir və namazın vasitəsi ilə kömək diləyin, çünki Allah səbir edənləri sevir. Səbr edənləri dost tutur. Səbr edənlərlə birlikdədir deyə açıq-açıq ayət Quran-Kərimdə Əlbəqərə surəsindədir. Məhs oradakı səbirdən məqsəd təfsirdə oruc gəlmiş. Peyğəmbərimiz buyurur ki, vahfəzu əlsinə təkum. Bu ayda dilinizə sahib çıxın, dilinizi qoruyun. Yəni dil mühümdür. Dil insanı həmişə bulut təki yüksəldə bilər həm torpaq təki ayaq altında tapdada bilər. Baxmayaraq 100 qram ağırlığı çəkili ola olmaya, amma insanın digər bədən orqanlarının görə bilmədiyi iş dil vasitəsi ilə. Baxın, təvhidi biz dil vasitəsilə la ilaha illallah deməylə Allahın vəhdaniyyətini təsdiq etməklə biz islama gəlir, müsəlman oluruq və Allah'a şərik qoşub, müşrik olmaqla, dil vasitəsilə onu inkar etməklə biz kafir oluruq və küfrəhli oluruq. Demək, dil çox mühümdür, deyə dilə sahib çıxmağı, dili qorumağı bizə peyğəmbərimiz bu ayda, Ramazan ayının vəzifələrindən biri. Ramazan ayında dilimizə diqqət etməyin biz fərqinə varmalıyıq. Çünki hədislərdə varmızdır ki, bir gün Ər-Rəsulullah rə məcənan-ül-mübarəşdə Məscidün-Nəbiydən çıxarkən səhabələrlə yol gedəndə bir xanımın öz kənizlərini kobud davranışını, onlara xoşa gəlməz, nalayiq ifadələri söylədiyini eşidir və Həzrət həyətə daxil olaraq qapıya gəlir və "Kuli washrəbi və ya washrəbi və kuli tiyareh" Xanımə söyləyir: "Al bunu, iç, al bunu, yey." Həmin xanım peyğəmbərə təəccüblə buyurur: "Yarəsulallah, Ənə Saimətun, mən ki, orucam, niyə mənə bunu yey, bunu iç deyə söyləyirsən?" Həzrət buyurur ki: "Oruc olmaq təkcə yeməkdən, içməkdən özü qorumaq deyil. Oruc olmaqla sənin dilin doğruca olmalıdır, gözün doğruca olmalıdır, qulağın doğruca olmalıdır. Bütün bədən üzvlərinin bu halı yaşamalıdır və Peyğəmbərimiz istəyir bununla söyləyir ki, insanın oruç halında dilinə sahib çıxması çox mühümdür. Çox afsuslar olsun. Bəzən görürsən, oruc olan insanlar o qədər aqressiv olur ki, və ya bəzən dilinə sahib çıxa bilmir. Görürsən ki, oruc olanda uşağı da azlayır. Xanımı da acılır, bəzən qapını bağlayır, gülünzləri yatır ki, mən orucum məni dindirməyin, məni danışdırmayın. Bu mənəvi dadı dadmamaqdır, inanın. Ər bizim tamaşaçılarımız arasında belələri varsa, bu sözüm onlara kobud gəlməsin və bunu səmimi qəbul etsinlər ki, əgər orucun bir adı səbirdirsə, mən oruc olmaqla səbirsiz oluramsa, Deməli mən mənəvi dadı dadmamışam. Oruç aldı ola bilər. Xüsusilə siqaret çəkənlərimiz aqressiv ola bilər. Bunu başa düşürük, anlayırıq. Amma çalış oruç alanda elə söz var, onu demə. Allah rəhmət eləsin dahi şairimiz Nizami Gəncəviyə söz haqqında böyük beyti var. Bir bəndi budur ki, elə söz var yaramaz demək. Başqa bir sözlə söyləmək gərək bir incə saflığı varsa da suda artıq içilsə dərd verər o da. Yəni xüsusilə oruç halında biz hər sözü danışmamalıyıq. Məşhur dahiyana bir söz var. Deyir insan hər bildiyini danışmaz, bildiyi hər sözü də deməz. Yəni ümumiyyətlə hər sözü danışmaz və bilmədiyini də heç deməz dəqiq elədir bu cürdür. Yəni elə hər nəyi bilirsənsə danışmalsan, belə bir söz yoxdur. Hər bildiyi sözü danışmaz, bilmədiyini də heç danışmaz. Çünki bilmədiyin sözü danışsan ya yalan olacaq, ya böhtan olacaq, nəticədə də cəza sahibi olacaqsan. Və assalamu alaykum və rahmetullah və bərəkətu.